Əssəlamu aleykum və rəhmətullah. Halal alqı-satqı 08 izləyiciləri. Biz haradayıq? Milləti ilə, cəmaati ilə və təsərrüfatı ilə tanınmış Kortala kəndindəyik. Nəyə görə? Şok bir çəkiliş üçün. Axıra qədər videoya baxın. Çəkilişimizin nədən ibarət olduğunu görəcəksiniz. Kortala cəmaati. Əssəlamu aleykum və rəhmətullah. Deməli, dediyimiz kimi nəyə gəlmişik? Şok və mükəmməl olsun bu partlayışda biləcəksiniz ki, nə çəkiliş olacaq? Cibinizdə 1-2 qəpik varsa, nə bilim, ora-bura pul xərcləyincə, nə siqaretə, məqaretə pul xərcləyincə, cibinizə pul gətirəcə bir də ərazi göstərəcəm sizə. 1 kilo qoyun pendirinin qiymətinə 1 hektar torpaq sahəmiz var, tam sənədlidir, pay torpağıdır. İçində 160 dənə fındıq ağacı var. Yəni, oğlunuz milyarder. Harada? Kortala kəndində qəşşəm bir torpaq sahəsi. Gəlin, zəhmət olmasa, gəlin, baxın. Yəni, içində hər tərəfli qazanç var, yoncası var, fındığı var. Nə istəyirsiniz, o da bitəcək, nə pomidor, xiyar, lobya, hər şey əkə bilərsiniz. Gəlin, qardaş. 160 dənə körpə ağaclardır. Bələkdə 5 ton ağaclardır. 1-2 belə yürü gəliksən, ay, huyudlanqlıq tondan fındığım var. Oldun sən, kəndin 5 dənə kişisi varsa, biri sən olarsan, pula pul deməyəcəksən inşallah. Gəlin, gəl zəhmət olmasa. Deməli, torpaq sahəmizi gördüyünüz kimi həm yoncadır, hətta bu. Üçüncü mü, dördüncü çalım olacaq inşallah, yəni belə bərəkətli torpaqdır. Kortlanan torpağında bilmək yoxdur ki, yup-yumuşaq, suya ehtiyacı yoxdur. İllərlə yağış almasam, belə buranın şeyhi bəsirir buranın torpağın yetişməsinə. Baxın, fındıq ağacları, 160 dənə fındıq ağacı var, səliqə ilə bir cərgə şəklində əkilibdir, yer yoncadır. Buranın inşallah rəhman bir neçə yerdən günə ən azı 1000 manat xeyir verəcək. Yaş bürünə qədər yonca bir təxmini çıxır? 400-dən yonca çıxır. At, dəvə, fil, inək, hər şey bəsləyə bilərsiniz. Gəlin, bu tərəfdən də göstərim. Zəhmət olmasa, gəlin, qardaş. Gəlin. Çalışacağım, böyük bağı hər tərəfli göstərim. O başa gedə bilməyəcəm, çünki çox böyük bağdır. Buradan mən oraya getməmək lazımdır, vertoliyot. O da tapa bilməyəcəm, gəl. Deməli, buranı belə göstərin, zəhmət olmasa. Görün, gözəlliyə baxın. Bəh. Əla. Konfet kimi torpaq sayəsi. Gəlin, zəhmət olmasa, oradan mən sizə buranı göstərim, inşallah. Deməli, bura deyil. Bunun sol tərəfidir, gördüyünüz kimi. Bura nə lazımdır? 50-60 baş qoyun, 10-15 dənə nə bilim, mal, heyvan, oğlun qəşşəyin təsarifatçı. Vallahi billahi, mən həmişə demişəm, bu şəhərdə nə çəkin, qardaş? Şəhərdə məcbur səhər saat 7-də durursan, axşam gəlib yenə səhər 7-də durursan, kiməsə tabi olursan. Amma gəl burada, qəşən öz təsarifatını qur, işini qur, heç kimə tabi olma, qardaş. Müdür də sən ol, çoban da sən ol, fəhləsi də öz-özünə sən ol. Tarih getdi qaraş. Gəlin, belə yeri alın. Yaşayın, mən qiymətini qeyd eləmək istəyirəm. Həyəcanla gözləyirsiniz. Biləm, ürəyiniz çırpını, ürəyiniz lambada oynuyor, darmadağım olur. Döyündürək, eşitirəm. Cəmi, 1 hektar torpaq, 160 dənə fındıq ağacı və il ərzində ən azı 130 dənə pres verir yonca. Cəmi 16 minə təklif olunur. 16 min, yox, əsəf eşitmədiniz, 16 mindir. 16 minə təklif olunur. Təbii ki, reallıq olsa, bu bağın ortasında bir dənə geçən çay içib, termuzdan zaddan hay, hüy, lang, lung, qiymətdə indirim olacaq Allahın izniyyət. Cəmi 16 minə, indirim də var. Yenə belə göstərin, zəhmət olmasa, göstər. Doğrudan da çox gözəl bağdır, səliqəli bağdır. Yəni, içində həm fındığı, həm yoncasıdır, həm başqa bir şey əkə bilərsiniz ilərzində. Onu bilənlər bilir, məsəl üçün, xiyar əkə bilərsiniz, pomidor əkə bilərsiniz, kələm əkə bilərsiniz, yəni. İnsana pul qazandıracaq nə qədər neymət varsa, əlhamdülillah, hamısını əkə bilərsiniz. Səhifədə nömrəmiz qeyd olunubdur, 7-24 saat WhatsAppımız aktivdir. Yaza bilərsiniz, zəng edə bilərsiniz. Diqqət, sadəcə biz cümə günləri işləmirik. Cümə günlərindən başqa 7-24 saat fəaliyyətdəyik. Allah Azəvəcəllə malınıza, mülkünüzə bərəkət versin. Əssəlamu aleykum və rəhmətullah.